Xalq artisti Könül Xasıyev azərbaycanlılara səslənib. Sənətçi əməliyyat üçün maddi yardıma ehtiyacının olduğunu bildirib. Almanya'da olacaq əməliyyat üçün 150.000 dolar vəsait lazımdır. Ümidim sizədir, məni dualarında yaşadan əziz xalqımız. İnanıram ki, Azərbaycan musiqisini gecələrsiz, Kazımı da körpə canı ilə mənsiz tək qoymayacaqsınız. Buna o qədər inanıram ki, vəsait yığılıb sağ salamat qayıtsam Allahın izniyle 2 gün Heydər Əliyev sarayında və daha sonra bölgələrimizdə pulsuz açıq konsertlər verəcəm. Əziz və dəyərli xalqımız, elimiz, obamız, uzaqda yaxında yaşayan soydaşlarımız, sənətə gəldiyim ilk gündən hər zaman ləyaqətlə yaşamağa çalışdım. Öncə ləyaqət, sonra sənət dedim. Kimsənin qəlbini qırmadım. Var dövlət arxasınca qaçmadım. Sadə doğuldum, sadə yaşadım. Ən əsası sizi sevərək sevginizlə yaşadım. 22 ildir hər gecə ölümlə çarpışdım, səhər yenə qalxmağa, dik durmağa çalışdım. Tək bir səbəbim vardı, narahat və yeganə övladım Kazımın toyunu görmək. Amma boğazımda yaranan bəd xasəli şiş bütün ümidlərimi qırdı. Elə bilirəm, dünya uçub altında qalmışam. Amma bir ümid var ki, hələ metastaz verməyib. Vaxtında əməliyyat olunsam, yaşama şansım var.